Şehirler, her gün sizi ziyaret edirem. Sizi unutmaram asla, şehirler. Orada yatan benim atam, anamdı. Kardeşim, bacımdı benim şehirler. Siz öz canınızla tarih yazdınız. Bayrakta iz saldı sizin kanınız. Fəxr edirem sizinle, bayrağımla. Siz benim özümsüz, aziz şehirler. Siz düşmənin qarşısında dayandınız. Qorudunuz milləti güllə barandan. Hamı yatırdı, amma siz oyaqdınız. Gecə ilə yazdınız tarix, şəhidlər. Şəhidlik zirvədir, Allahdan gəlir. Bu zirvəyə yüksəlmək çox çətindir. İndi də zirvədə məzarınız var. Məzarlar tarixdir, siz isə şəhidlər. Yanvar İnovar 100-cü növdür. 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə keçmiş Sovet ordusunun hərbi hissələrindən Bakı şəhərdə müstəqil dövlət yaratmaq və öz suverenliyini əldə etmək üçün ayağa qalxan diz əhaliyə qarşı misli görünməmiş gətiriyən törədir. Şəhidlər ölmür, onlar bizim qəlbimizdə əbədi yaşayırlar. İçində bir mərəz xəstəliyim var, o tutub qəlbimə 20 yanvar. O qanlı günləri xatırlayanda, yaş gəlir gözlərdən bir ixtiyar. Nəzər sal vətənin torpaq daşına, nə çox müsibətlər gəlib başına. O keçən günləri unutmaq olmaz, tarixin həq olub qan yaddaşına. Qarının gözləri hər an intizar. Həkim vətənimiz düşməsin dara, baxmayıb soyuqa borana dara, cavab vermək üçün azğınlara, hər bir çətinliyə dözdü şəhidlər. Sən uyur şəhidim. Sər güllə güllə, qan axır dönür güllə, qərənfillər ağlayır düşmənə güllə güllə. Ağlı qərənfil ağla, qərənfillər qoşadır, ikisi baş başadır. Sizdən qalan günləri qərənfillər yaşadı. Ağlı qərənfil ağla, qərənfil şəhid qanı. Ağlı qərənfil ağla, ağlı illət meydanı. Qoparmayın şəhid adlı yaramı, düşmənlər duymasın bu fəryadımı. Bilmirəm sevinim, yağlayım mı?
Adın tarixlərə yazdı şəhidlər, Haqqın dərgahına qalxdı şəhidlər. Şəhidlik adını ucuz tutmayan, Öldülər sözünü dilə almayan, Onlar yaşayırlar siz unutmayan. Adın tarixlərə yazdı şəhidlər, Haqqın dərgahına qalxdı şəhidlər. Bana ağlama, qara bağlama, Gözler buradan giderken gözünü sabaha dikti şehitler. Rengi bayrağı öz kanlarıyla vatan torpağına serpti şehitler. Zalim ölmesin zulümleriyle, min bir vatanıyla, min bir şeriyle. Hakikat uğrunda ölümleriyle, ölümü kanına serpti şehitler. O şehbet cidesi o getirdi, mümküne döndürdü çoktan mümkünü. Halkın gerbindeki korku hürkünü.